Google şirkəti Avropa Birliyinə etiraz etdi. Avropa Birliyi öz alış-veriş xidmətlərindən faydalanması və üstünlüklərini istismar etməsi səbəbilə Google-a istintaq başladıb. Avropa Birliyinin Google texnologiya şirkətinə qarşı qaldırdığı iddia məhkəməsi 2,42 milyard avro cərimə edib. Google-un pul cəzasına qarşı qaldırdığı iddia Avropa Məhkəməsinin Lüksemburqdakı ən yüksək məhkəməsi olan baş məhkəmədə başladı. Verilən məlumata görə prosesin 3 gün davam edəcəyi gözlənilir. Xatırladaq ki, 2017-ci ildə Avropa Birliyi Komissiyası axtarış motorunun alış-veriş xidmətində rəqiblərinə bərabər rəftar etməsini tələb edərək, axtarış motoru olaraq bazarın hökmranlığından sui-istifadə etməsi səbəbilə Google-a 2,42 milyard avro məbləğində cərimə kəsmişdi.